Sonra mənə deyirlər ki, niyə Faberlic? Niyə Faberlic? Bax buna görə Faberlic. Bütün məhsulları möhtəşəmdir. Yəni inanın ki, evdə elə bir məhsul yoxdur ki, artıq Faberlic olmasın. Əl sabunumuz, qab şampunumuz, yuyucu vasitələrimiz, təmizlik vasitələrimiz, kosmetik vasitələr, dodağımdakı boya, hər şey Faberlic olub artıq. Çünki möhtəşəmdir. Qiyməti münasibdir, hər cibə uyğundur və keyfiyyəti çox qəşəngdir. Bu şampundan alın, aldırın. Heç bir şəkildə peşman olmayacaqsınız. Mənə təşəkkür yazacaqsınız. İnanın ki, nə qədər ki sizə faydalı məlumatlar paylaşmışam, bu da o faydalı məlumatlardan biridir. Tam səmimi deyirəm, hər saç tipinə uyğundur. Hər kəsin bəyənəcəyi şampundur. Bir dənə alın, evdə uşaq, böyük, hər biriniz istifadə edin. Elifin saçı çox yağlı saçdır. Bilirsiniz ki, hər zaman ona şikayət etmişəm. Elifin saçını belə o qədər gözəl eləyir ki, bu şampun. Yağlı saça, kəpəkli saça, qalın saça, rəngli saça, kraskalı saça, kraskasız saça, hər şey uyğundur. Təbii ki, balzamını da almağı unutmayın.